komandamız bugündən etibarən qış təlim məşq toplanışına başlayır. Legioner futbolçuların öz ölkələrində olduğunu nəzərə alsaq, hələ ki Samir Abbasovun sərəncamında məhz Neftçinin yerli futbolçularını görəcəyik. Biz də Neftçi TV olaraq bugündən etibarən komandamızın hər gün demək olar ki yanında olacağıq. Hazırlıq prosesindən ən maraqlı kadrları anban diqqətinizə çatdırmağa çalışacağıq. Neftçi mediada buraxılışı olaraq da məhz elə bu mövzu ətrafında danışacağıq. Artıq bugündən etibarən dediyimiz kimi komandamızın hazırlıq prosesini, məşq kadrlarını sizə təqdim edəcəyik. Müsahibələri isti-isti məhz Neftçi TV vasitəsilə izləmək imkanı əldə edəcəksiniz. Yeri gəlmişəm, bir məlumatı da diqqətinizə çatdırım. Bugün artıq komandamızın yeni fiziki hazırlıq üzrə məşqçisi bəllidir. Vaxtı ilə Sumqayıt komandasında işləyən İspanyalı mütəxəssis Karo Balada Eduardo artıq Neftçinin uğurları üçün çalışacaq.